Son aylar ərzində ümumi təhsil müəssisələrində qızılca xəstəliyinə yoluxmanı ciddi izləyirik. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev fevralın 29-unda keçirdiyi briefingdə deyib. Onun sözlərinə görə, xəstəliklə əlaqədar məktəblərin fəaliyyətinin dayandırılması və onlayn rejimə keçirilməsi məqsədə uyğun deyil. Bütün bu az yaşlı uşaqlar arasında istər yoluxma, istərsə də az sayda da olsa və ölüm hallarının olması daha çox peyvənd və digər belə deyək, xəstəliklərlə əlaqədardır. Və əgər peyvəndləmənin faizi olsa, hər hansı bir qısa zaman ərzində dəyişmirsə, məktəbləri bağlayıb sonra açmanın bir mənası yoxdur. Çünki bu iş nəyi dəyişəsi deyil. Yəni, sadəcə olaraq biz təhsil, uşaqların təhsilindən kəsmiş olacağıq. Ona görə də bizim tövsiyəmiz deyəndə hətta gözləntimiz və yanaşmamız bundan ibarətdir ki, bizim hal-hazırda müşahidə etdiyimiz şəkil, haradasa 7 il, 10 il bundan əvvəlki davranışların nəticəsidir. Yəni, uşaqlara vaxtında peyvəndəmə olmadıqda 7 ildən sonra, 6 ildən sonra, hansısa bir dövrdən sonra belə bir reallıqla ölkə üz-üzə qalır. Ona görə də uşaqların peyvəndəməsi olduqca vacibdir. Nazir valideynləri vaxtında övladlarını vaksinasiya etdirməyə çağırıb.